Azərqaz İstehsalat Birliyi Azərbaycanda, o cümlədən Bakının bir neçə rayonunda son günlərdə əhaliyə verilən təbii qazın tərziqinin aşağı düşməsi məsələsinə aydınlıq gətirib. Azərqazın İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi İbrahim Kərbəlayev APA Economics-a bildirib ki, Azərbaycanda havanın temperaturunun kəskin aşağı düşməsi ilə əlaqədar ölkə ərazisində təbii qazın sərfiyyatı artıb. Nəticədə Azərqaz İstehsalat Birliyinin balansında olan kəmərlərdə qazın təzyiqi aşağı enib. İbrahim Kərbəlayevin sözlərinə görə, fərqli ərazilərdə bəzi fərdi yaşayış evlərində mavi yanacağın verilməsində çətinlik yarandığından şəbəkəyə verilən qazın həcmi artırılıb. Azərqaz rəsmisi əlavə edib ki, bütövlükdə təbii qazla təchizatda problem yoxdur. Bu gün də həmin işlər davam etdirilir, tənzimləmə işləri aparılır. Şəbəkəyə verilən təbii qazın həcmi artırıldıqdan, qurumun əməkdaşları tərəfindən qaz paylayıcı şkaflarda, qaz tənzimləyicilərində, sirtmələrdə tənzimləmə işləri aparıldıqdan sonra ölkə ərazisində fərdi şəkildə şikayətlər istisna olmaqla, bu gün mavi yanacağın verilişində ciddi problem yoxdur. Ölkə ərazisində təbii qazın verilişi ilə bağlı aprelin 14-ü ilə aprel ayının 15-ini müqayisə etsək, 14 apreldə ölkə ərazisində təbii qazın verilişi 16 milyon 823 min kubmetr idisə, 15 apreldə artıq bu rəqəm 19 milyon 679 min kubmetr olub. Bu iki gün arasında fərq isə 2 milyon 856 min kubmetr olub. Hal-hazırda da tənzimlənmə işləri davam etdirilir və hansı ərazilərdə təzyiqlə bağlı çatışmazlıq yaranarsa, qaz təchizatının texnoloji rejimə uyğun təmini üçün işlər görülür, deyə qurum rəsmisi əlavə edib.